Rihanna dayısı Giləcədəndə, qonşuları hansı dayın Giləcədirsən soruşanda nə cavab verib? Nə? Şabrandakı dayımın. Bunu burada yazmışam bayağı ağlıma gəldi. Alqışlar, alqışlar. Fransızlar göyərtiyə nə deyirlər? Nə deyirlər? Pakpatön. Orada. Vallahi ben tezelikçe bilmişim. Dur. Gece gündüz yeni Jane Brand'i üzerinde düşünen adama anası ne deyip? Ne deyip? Mustafa Tayyat geçti. Süper. Allah'ın nasıl istiyor zaten. Fransızlar avaraya ne deyirler? Ne deyirler? La lön. Zor. Müteşem. Amerika'ya tikintiye işlemeye gelen Azerbaycanlı ile Amerikan hansı təklifdən sonra dalaşıblar? Hansı? Köməklə bu diki qaldıraq. Durex şirkətinin sahibi sevgilisindən ayrılarkən sonuncu dəfə ona nə deyib? Özünü qoru. Bravo. Ha. Azar Oğlan oğlana yığışıb rayona gedib səhərə qədər içib, səhərə yaxın eyni kravatda qızsız yatmaq prosesinə nə deyirlər? 2012-ci il yadıma düşdü, lirik. Bəli. O proses elə deyirdilər. Deyim adı. Qoyun qoyuna yatmaq. Çox püskünlər idi. Benjamin Button'un bayısının adı nədir? Bayısının? Nədir? Güllə Button. Bilməyə bilməzdim də buna. Təmizkar rüşvətxor nəyir? Nəyir? Çikli pulları yiyor. Metroda niyə telefondan danışmaq olmur? Niyə? Çünki telefon danışanmır. Çobanlar sürünü axşam kəndə gətirəndə hansı mahnı oxuyurlar? Hansı? İşte kuzu kuzu. Yalnız türklərin oturduğu iyi gələn tüklü yer haradır? Koltuk. Zor. Özmen ya alkışlar getir. Alkışlar. Atası bomj olan kız eriyle dava eliyende ne deyir? Ne edir? Ne edir? Ger dedesin harabasına. Güldüm. Meyveler dava eliyende birbirlerini necə söylerler? Necə? Sen soğurtadın. Denen iki. Ki. Ne ağırla pis bir şeyler gelir ki. Cid söylemiş. Bir Azerbaycanlı Türkiye'ye istirahata gedende özüyle ne götürmeyi unutmur. Neyi? Şortunu. Ola bilər. Azərbaycan... Yox, yox, deyək, mən gəyirəm. Məşuqəsi ilə vaxt keçirdiyi üçün evə gec gələn adama arvadı hardaydın soruşanda adam nə cavab verir? Nə cavab verir? Canımla əlləşirdim. Yalnız yaşlılar üçün hazırlanan kofeyə nə deyirlər? Nə deyirlər? Qoca qəhvə. Ağzından nisbətən qatı maya şəklində ifraz olunan şeyə fransızlar nə deyirlər? Nə? Bəlğan.
durum. Kenya'da uşaqlar necə zarafat edirlər? Kenya'da uşaqlar necə zarafat edirlər? Necə? Ac qarına. Ayıp. Bu kim yazıyor? Jistoka. Jistoka. Reallıqdır. Murad Arif yeni sezona necə hazırlaşır? Necə? Necə? Maşın çıxalını dəyişir. Çeçenistan'da məşhur olan Azərbaycan mahnısı hansıdır? Çeçen günlərimi qaytara. Çox üzüksün, özüm gedirəm. Zarafatçı. Barcelona futbolçuları toyda hansı mahnıya oynayırlar? Hansı mahnıya? Olmuşuq Messi xumar, yenə gözlərimiz axır. Yenə gözlərimiz axır, yenə gözlərimiz axır. Aya gedə bilməyən Azərbaycanlı kosmonot nəyinir? Toya gedir. Nə bilim, nəyinir? Pul göndərir. Toyuqlar arasında keçirilən mahnı müsabiqəsi necə adlanır? Necə adlanır? Pətərəksizsiniz! Ən çox antiperspirantdan. Antiperspirantdan. Bəli, siz deyə bilirsiniz. İstifadə edən məşhur kimdir? Kimdir? Qorxmaz Əlili. Əmisi oğlu ilə evlənən qızdan toy gecəsi necə keçir? Soruşanda nə cavab verir? Nə cavab verir? Vallahi adama nə edirsə elə özürüm gəlir. Qoğal nağlındakı nənə və baba nədən əziyyət çəkirdilər? Nədən? Şizofreniyadan. Pravilno. Ta, это смешно. Yat planetlilər yer planetinə gələndə Ədalət Şirovu görüb nə deyiblər? Dünya sənindir. Yox. Dünya mənimdir. Yox. Dünya bizimdir. Yox. Yaxşı, nə deyiblər? Ədalətin bu mu dünya? İlkçi Amerikalılar, aha, qaradərli insanlarla davada səbləşəndə nə deyirlər? Nə deyirlər? Anya bilyak. Ay bilyak. Yalnız yaxşı oğlanlar üçün olan kofeyə nə deyirlər? Nə deyirlər? Kişi qəhvəsi. Zafillərin ən çox sevdiyi meyvə hansıdır? Hansı? Keçi məməsi. Yasmin, yüz normal nə et? Yapraqıram. Всё. Да, всё. Test eləsi yazılmış parola oxşayan müğənni adı hansıdır? Test eləsi yazılan? Bilmirəm. Sərxan, Sərxan. Güldü. Gülməməli. Güldü. Yox. Çox pişik olan adamlardan neçə dənə pişiyin var soruşanda nə deyir? Nə deyir? Əşi, nə bilim, meyitə tök. Naxçıvanlılar vertolyot istehsal eləsələr adını nə qoyarlar? Nə qoyarlar? Helikopter. Bir tank toya gedəndə ərinə nə deyir? Nə deyir? Gözdə setmi takım gəlirəm. Adam gülür, durmur. Yox, yox, o... İçinə atır. Diqqətsiz ofisiant çayxanada ləbləbi sifarişinə necə yanaşır? Necə yanaşır? Qoz qoymur. Təşdimə getir. Eyyub Yaqubov bara gedib Sex on the Beach içkisinin adını unudanda ofisiantı nə deyib? Mənə dəniz verin. Nura Suri hərdən bir neynir? Dəqiq bilmirəm, valla. Ərə gedir. Ərə gedir. Nura Suri'dən necə özür istəyirlər? Dönə-dönə? Yox. Necə? Nura Suri. Qəşəncə itdən ya, gülməliydi. Sura bilərsin. Dünyanın ən maraqlı canlısı hansıdır? Hansıdır? Tolikin canlısı.
koronavirusa yoluxmuş Şaxta baba necə gəlir? Necə gəlir? Uşaq vaxtı Bin Ladeni necə yedizdirirdilər? Necə? Ağzına samolyot gəldi. Mədə üç bacı dolmasına əsəbləşib nə deyib? Nə deyir? Üç bacı bir mədəni duyudura bilmədi. Ağzından çıxır. Ağzından çıxır. Bir Çinliyə Şengen vizası verməyəndə nə olur? Nə olur? Çində qalır. Süper. Görgöz rejissorlar nə edirlər? Nə edirlər? Kadın arxası görüntülərə baxın. Biz belə. Qoca pişiklər, evlənmə yaşında olan pişiklərə nə sual verirlər? Bilmirəm. Pişim-pişik var. Yapon kişi öz Yapon yoldaşına əsəbləşib nə deyib? Nə? Koreyna saygını şimdi doğa şey yani. Hakkaido konşişi kakı kişi o. Tiyama. Çok gelirler kariyer. 50 il işlenmiş soyducuya ne deyilir? Ne deyilir? Hala delini. Güzel var ya doğrudan.